2 fevral Gənclər günündə sosial qayğıya ehtiyacı olan gənclər də yaddan çıxmayıb. Bu münasibətlə Saat Meydana Turistik İstirahat Mərkəzində tədbir keçirilib. Yaptığım tüm kötülükler ve yersiz öfkelerim için hepinizden özür dilerim. Yanlış bir şey mi söyledim? İzin nerede bitireyim? Allah! Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və Gənclər Fondunun birgə təşkilatçılığı ilə sağlamlıq imkanları məhdud gənclər üçün Saat Meydanı Turistik İstirahat Mərkəzində film nümayişi və çay süfrəsi ətrafında görüş təşkil olunub. Sosial könüllülərin də iştirak etdiyi tədbirdə müvafiq kateqoriyadan olan 40 gənc əvvəlcə motivasiya xarakterli film izləyib. Sonra çay süfrəsi ətrafında keçirilən səmimi görüşdə gənclər təəssüratlarını paylaşıblar. Tədbir müvafiq kateqoriyadan olan gənclərdə xoş ovqat yaradıb və onlar göstərilən qayğıya görə minnətdarlıqlarını bildiriblər. Mahmud Hüseynov, Xanım Rüsəmzadə, Rəşad Əkbərov, Xəbərlər.